أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دار لمسلم الله دار الله Bu günümüzdə yaşanan ən böyük problemlərimizdən biri də qul ilə Rəbbi arasında olan bəzi münasibətlərdir. Dəyərli insanlar, bizim heç birimiz həm də heç birimiz heç vaxt Allah ilə konflikt yaşamaq, Allahın xoşlamadığı bir işi görməyi heç vaxt arzu etməlik. Amma nadansə bizim cahilliyimizdən, elimsizliyimizdən irəli gəlir ki, biz həyatımızın çox hissəsini Allah Subhanahu taalayə qarşı çıxaraq onun xoşlamadığı bəzi davranışları görürük. Onlardan biri də başımıza bir hadisə gələndə, xoşlamadığımız bir hadisə gələndə Allah'a qarşı isyan etməyimizdir. Və yaxud da ki bizə bir nemət veriləndə, yəni həyatımızda bir uğur olanda, xeyirli iş olanda Allah'a qarşı çıxıb da Allahın qadağan etdiyi işləri görməyimiz olur. Deməli imtahan olunuruq. Biz imtahan olunuruq ya yoxsulluq ilə ya zənginlik ilə. Hər ikisi imtahandır. Heç kəs fikirləşməsin ha, zənginliyin imtahanı daha yaxşıdır, yoxsulluq çətindir. Xeyr. Ən çətini zənginlikdir. Yoxsul dözür, səbir edir. Yoxsulların içində azdı, azğın olan ən çox azğın zənginlərin içindədir. Ona görə də yoxsul insanlar hələ düşünməsinlər ki, çaş ki pulum olsun, necə yoxlanım, yoxlanım, heç vaxt onu demə. Bilginən ki, bu söz hələ sənin cahilliyindən irəli gəlir ki, sən bu sözü ifadə dilə